Yeni bir ev. 3 otaqlı, 3 sotun içində. Dəyərli izləyicilər, əlavə tərifə, izaha ehtiyac yoxdur. Keyfiyyətini görmək istəyən konkret olaraq gəlsin, bax bu evə baxsın. 3 sotun içində geniş 3 otaqlı, fullun full təmirli, qəşəng, keyfiyyətli. Hər şeyə zəmanət verilir. Ha, evdə tikinti materiallarının hamısına. Əlavə olaraq həyətində bax belə bir bağı, bax belə sanuzel sanitar qovşağı yerində. Baxın, işlək vəziyyətdə. Evin hər bir tərəfinə keçməyə yeri var. Gül, çiçək zad öz yerində. Və belə qəşəng pilləkənləri ağla ilə döşənilib. Girək evin içi ilə də sizi tanış eləyim. Evin də qabağı da bax açıqlıqdır. Yəni sıxlıq deyil. Baxın. Buradan koridora, bax görürsüz. Dəyərli izləyicilər, mətbəxdən başlayaq. Xanımların ən çox sevdiyi yer. Mətbəx bölümü. Mətbəxin uzunluğu elə hardasa 5-in 3-ə, bahalı bir mebel, mebel də qalır. Gördüyünüz kimi. Bax, sanuzel sanitar qovşağı, dəyərli izləyicilər. Bu, bax, bir yataq otağı. Bu da, yox, bu qonaq otağı. Nə bildim, yataq otağıdır. Qəşəng gül çiçəklər də öz yerində. Alan olsa, xahiş eləyərik, bax bu gül çiçəkləri saxlasınlar. Bax bu da ikinci yataq otağı. Otaqlar həddindən artıq genişdir, normaldır, əladır. Deyərdim ki, hə, belə. İstilik sistemi kombi sistemidir. Dəyərli izləyicilər, kombi xəttləri çəkilib, hazırdır, amma İran peçi qoyublar. Belə dəyərli izləyicilər, qiymət də dedim 72 min.